yanvar hadiseler zamanı olan ateş sesleri, ben sonraki dövrde ne kadar ateş sesleri işitsem de, muharebede iştirak etsem de, o sesler indiyene kadar kulağımdadır. Ve her yıl 20 yanvarda yada düşür. Bu gece Şuşadan qayıdırdıq. Bizim briqada qayıdırdı, əvəzlənmişdi. Şəhərdə qarışıqlığın olduğunu, şəhərdə insanların barikada kimi qurduğunu, avtobusları, bunların hamısını gördük gələndə. Və saat hardasa 12-dən sonra atəş səsləri yenidən başladı. Baxmayaraq ki, Şuşada da artıq Ağdam bölgəsində çoxlu atəş səsləri eşitmişdik, amma bu biraz fərqli səslər idi. Narahat olduq. Ateş sesleri varsa deməli yaralılar da ola bilər. Ona görə bu mikrorayondan bura gəlmək üçün ara yollarla tanıyırdım o yolları. Ağaclara sığına-sığına gəldikcə 20 yanvara yaxınlaşdıqca ateş sesleri güclənirdi. Bu minvalla gəldim xəstəxanaya. 20 yanvarda təbii ki xəstəxanamız bu işlərin mərkəzində yerləşirdi. Ona görə yaralılar çox idi, daşıyırdılar hamısını bura. Ondan başqa vahimə içində olan mülki şəxslər də sığınacaq kimi xəstəxanaya dolmuşdular. Gecə saat 1 ya 2 olardı, işıqlar söndü. Bu daha da vahiməni artırdı. İnsanlar bir-birinə o vaxt kömək eləməyə çalışırdı. Hamı belə bir emosional şokda idi. Deməzdim ki, qorxu hissi var idi. Anlaşılmazlıq hissi daha çox idi. Bizi başqa cür böyütmüşdülər. Sovet ordusu deyirdilər. Xalqın ordusu deyirdilər. Amma bu ordu bizə atəş açdı. Bu anlaşılmazlıq bir şok yaratmışdı. Bax, belə bir şok var idi. Mülki şəxslər, gənc oğlanlar o vaxtı gedirdilər, güllə səslərinin altında yaralıları götürüb gətirirdilər xəstəxanaya. Yəni, ürəyində qorxu olan insanlar bunu eləməzlər. Bizim həkimlərdən kim bu 20 yanvara yaxın ərazidə yaşayırdı, 1-1, 2-1 xəstəxanaya gəlirdilər. Səhər, əlbəttə ki, həkimlər toparlaşdı, əməliyyatxanalar açıldı və həmin xəstələri kütləvi şəkildə əməliyyatları başladı. O vaxtı komendant saati, həmin gecədən komendant saati verildi. Amma həkimlər üçün, deməli, gecə-gündüz gedib gəlmək üçün yəni, buraxılış vərəqələri lazım idi. Buraxılış vərəqələri icra hakimiyyəti olan yerdə idi. Ora getməliydik. Mən də xəstəxanada ən gənc həkimlərdən biri kimi mənə həvalə elədilər. Həkimlərin siyasını götürdüm. O istiqamətdə səhər, haradasa 11-12 olardı saat. Gedəndə bu indiki Nəqliyyat Nazirliyi deyirlər. Orada bir dairə var idi. Orada bir tank dayanmışdı. Tankın üstündə və çevrəsində əlində avtomat. Çox əcaib bir, yəni bizim görmədiyimiz belə əskərlər durmuşdu. Saçları uzun, üzləri tükülü, üzü qırxılmış, saçı səliqə ilə vurulmuş adamları göstərirdilər bizə ki, Sovet əskəri belə olmalıdır, səliqəli olmalıdır. Amma bunlar elə bil ki, nəysə, meşədən çıxmış adamlara bənzirdi. Elə bil ki, 2 ay, 3 ay meşədə yaşanmış insanlar o bənzirdi. Avtomatlarını yönləndirdilər bizə, baxmayaraq ki, biz təcili yardım maşını ilə gedirdik. Maşını saxladıq, oradan bir zabit bizə yaxınlaşdı. Hara gedirik, niyə gedirik? Amma bizi buraxdılar. Yəni, 1-2 gün, 3 gün şəhərdə bu tipli əskərlər gördük. Düzdür, sonra dəyişdilər. Sonraki əskərlər, əsəl bizim o gördüyümüz Sovet əskərlərinə bənziyirdi. Demək olar ki, bax, bizim o vaxtı xəstəxanada, parkında 50-yə qədər maşın var idi. Mən deyərdim ki, güllə dəyməmiş maşın yox idi. Yəni, bu insanlar təcil yardım maşınlarına da güllə atırdılar. Bütün maşınlarımız deşik-deşik idi. İşdiyimə görə təcili yardımdan hansısa bir həkim də gecə vaxtı öldürülmüşdü. Yəni, bunlar nə təcili yardım maşını tanımırdılar, nə bir şey. Bax, belə bir hadisələr idi. Müəyyən qorxu hissi olmamış deyildi o vaxt. Biz getməliyik, iştirak eləməliyik, olmalıyıq. Bu daha güclü idi. Mənim gördüyüm hadisələr haqqında danışıram. Eşitdiyimiz hadisələr daha çoxdur, əlbəttə ki. Sonra insan öz-özünə analiz edir. Və bu 20 yanvarın
əhəmiyyəti, orada ölən insanlar, yaralanan insanlar, bu niyə belə oldu? Çox, çox söhbətlər oldu. Bu 20 yanvar insanların ürəyində olan qorxu hissini götürür. Devlətimiz ədalətlə bizə yanaşacaq, devlətimiz ədalətlə bizə nəsə eləyəcək, bu hissi də götürdü. Və insanlar anladı ki, özümüz eləməsək, heç kəs bunu eləməyəcək. Yəni, artıq Sovet dövlətinə inam itdi. Və ən bariz nümunə ayın 22-si, 23-ündə o şəhidlərin basdırılma səhnəsi. Orada izdiham da çox idi, onun çəkilişi də var. Yəqin hər birisi çəkilişdə də görmüşsünüz. O izdiham 20 yanvar gecəsindəki barikadlardan daha böyük idi. Yenə də sual olunur, bəs qorxu hissi yox idi mi? Onda əskər də var idi, avtomatçı da var idi, tankda durmuşdu şəhərdə. Amma artıq o qorxu hissi xofu getmişdi. Ən böyük, mən elə bilirəm ki, 20 yanvarın təsiri bu oldu. Yəni, bir gecədə bir bəlkə 70 il verilmiş o yalancı tərbiyə itdib getdi. Artıq milli ruh əmələ gəldi. Biz özümüz öz taleyimizi həll eləməliyik. Bax, bu fikir insanlarda formalaşdı.